Gecədir yuxum gəlmir. Çıxmışam, oynayıram özüm üçün. Riskə girmişəm, binadan yıxılmayım deyə ayağa qalxmağa qorxuram. Yoxsa valla qalxardım. İstəyirəm, belə tullanım hovuza, tullana bilmirəm dostlar. Deyirəm, düşmənim çoxdur da, qarxış edəm çoxdur. Amma bilmirəm nəyə görə, paxıllıqdan qıskanırlar. Düşərəm ora, qalaram üstünə, hovuza çatmıram. Skatiyakada kutu aldı, getdi, qaldım belə. Yoxsa qışın görmüyordum. Düşə bilərəm, düşə bilərəm.